güzel, bak ne güzel kar yağır yeni ili. Sevgiyle karşılayır koy yeni il. Nağılları getirsin koy nağıllar, arzuları çiğnetsin.
günler, şen günler bize getirir. Yeni il, yeni il, yeni il gelir. Hoş günler, şen günler bize getirir. Yeni il gelir, şenlik düzelir. Hoş nağmemizde göğe yükselir. Yeni il gelir, şenlik düzelir. Hoş nağmemizde göğe yükselir. Sinifinin tədbiri var. Qarşıdan Dünya Azərbaycanlılarının Həmrəli günü gəlir, yeni il gəlir. Əziz uşaqlarım, sizin hamınızı bu iki bayram münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Sizin hamınızı çox sevirəm. Arzu edirəm ki, ilimiz uğurlu, xeyirli, düşərli olsun. Siz mənim gül balalarımsınız. Yeni il sizə bolluca uğur, sevinc gətirsin. Üzünüzdən heç zaman gülüş əksik olmasın. Sizin hamınızı öpürəm, bağrıma basıram. Bayramınız mübarək. Mən sizin yeni ilinizi və təbrik edirəm. Bayramınız mübarək. Mübarək edirəm. Hamınızın yeni ilinizi mübarək edirəm. Bayramınız mübarək. Dostlar, bayramınız mübarək olsun. Yüzkə əlini səndə. Ay, sağ ol, balam. Mübarək. Sizi çox sevirəm. Mübarək, mən sizi çox sevirəm. Yeriniz mübarək. Yeni il bayramınız mübarək. Uşaqlar, sizi çox sevirəm. Yeni iliniz mübarək. Yeni iliniz mübarək. Yeni iliniz mübarək. Yeni iliniz mübarək. Sizi ürəyinizdən təbrik edirəm. Əziz sinif yoldaşlar, bayramınız mübarək olsun. Bayramınız mübarək. Bayramınız mübarək. Sağ olun uşaqlar. Hamzı bayramını, yeni il bayramını ürəkdən təbrik edirəm. Bayramınız mübarək. Yeni iliniz mübarək. Yeni il mübarək. Yeni il mübarək. Salam əziz dostlar, mən uşaqları yeni il bayramını təbrik edirəm, həm də müəllimə yeni il bayramını təbrik edirəm. Çox sağ ol mənim balam, çox sağ ol. İlham, buyur. Bayramınız mübarək. Yeni iliniz mübarək. Yeni iliniz mübarək. Salam dostlar, yeni iliniz mübarək. Çox sağ ol. Bye.
Mekke mübarekleri bildiğiniz gibi 1800 yılında elimize, obamıza, yurdumuza yeni geldi. Yeni yılın hastanesinde ne hamdülillah hoş geldiniz diyelim, hoş gördüğünüz şahitlerimiz bugüne yaşı azlaştılar. Ülkesinin şahitleri 2022. yılı arkada koydular. Onlar öz el kabiliyetleriyle, stollarda gördüğünüz numunelerle, yeniler, hoş geldiler hamısı, el emeklerini numaraş yaptırdılar. Ve onlar müvefekiyetle 2022. yılı başa vururlar ve her bir şagirdle öz özüne fikirleşmelidir ki, bu ili ben necə başa vurdum ve 23. yılı, 2022. yılı necə arzulaşıb, necə qədəm koyacağım ve yeni-yeni aletler arzulayacağım. Ben de sizin hamınıza bugün münasibetle təbrik edirəm hamınızı. Bildiğiniz kimi yeni ildən qabaq, əvvəlcə 31 dekabr Dünya Azərbaycanlıların həmrəyli görüntüsünü qeyd olunur. Ölkə prezidentimiz, yəni Ulu Öndər Heydər Əliyev dövlət başına prezident deyə 200 dəfə gəldikdən sonra xalqın təkidi ilə Respublikamızda 31 dekabr gününü Dünya Azərbaycanlıların həmrəyli günü kimi qeyd edilməsini təklif etmişdir və o gündən bugünə kimi həmin 31 dekabr Dünya Azərbaycanlıların həmrəyli günü kimi qeyd olunur. Və biz də şahidlərimizlə bütün məktəblərdə olduğu kimi bu günü hazırlaşmışıq. Həmrəyli günü dedikdə uşaqlar, bütün dünya Azərbaycanlılarının və o cümlədən bizim də Azərbaycanımızda mənfi düşmən olan erməni düşməninə qarşı, ermənilərə qarşı bizim hamımızın birləşməyimizin nəticəsində, yəni həmrəyli olmalarının nəticəsi, dəmir yumruq ətrafında birləşməyimiz 44 gün ərzində 30 il həsrətində qaldığımız torpaqların azad olması ilə nəticələndi. Və bu da bizim bildiyimiz, həmrəyliyimiz, gücümüzü göstərdi. Və bu yolda biz davam etdirəcəyik, yeni-yeni nailiyyətlər əldə etməyə çalışacaq. Ona görə də mən də sizə, valideynlərinizə yenə təbrik edirəm ürəkdən. Hamınıza can sağlığı arzulayıram. Yeni-yeni nailiyyətlər, yeni ildə yeni-yeni nailiyyətlər və yeni-yeni qərbələr, zirvələr arzulayıram. Sağ olun. Arzu edirəm ki, yeni ildə sizə xoş-xoş günlər, sevincli, müvəffəqiyyət dolu günlər arzu edirəm. Dünya Azərbaycanlarının həmrəli günü və yeni il bayramı münasibəti ilə sizləri, siz müəllimləri, şagirdləri, valideynləri ürəkdən təbrik edirəm. Və sizə dərslərinizdə uğurlar arzu edirəm. Arzu edirəm ki, dərslərinizi, yəni ki, bu 2023-cü ildə daha da yaxşı oxuyasınız, səsiniz yüksəkliklərdən gəlsin. Təbrik edirəm hər birinizi. Başda Fərvanə müəllimə olmaqla 3C sinifinə, sinifin valideynlərinə təşəkkürümü bildirirəm ki, bu cür əziyyət çəkib bu tədbiri təşkil ediblər. Hamısına çox sağ ol deyirəm və bir daha təbrik edirəm. Çox sağ ol. Əlişəqlər, valideynlər, müəllimlər, tədbirimizi Azərbaycan Respublikası Dövlət Himninin oxunuru səslənməsi ilə davam edir. Sen resulam,
dediği gibi cümle gençler müştahıdır. Yani kan tökmeye hazırız. Yani burada biz kan tökmek yerine 44 günlük mübarizə nəticəsində Azərbaycan Respublikasının 3000-dən çox gənci, oğlu, qızı Azərbaycan Respublikasının torpaqlarına azad olunması uğrunda gedən mübarizədə şəhid oldu. Gəlin şəhidlərimizin xatirəsini və cəmi şəhidlərimizin xatirəsini bir dəqiqəli sükutlə yad edək. Allah rəhmət eləsin. İndi isə uşaqlar, gəlin, gəlin, gördü, ücretsin şagirdlərdə. Şagirdlər müəllimlər, sizi bu il yeni ilinizi və Dünya Azərbaycanlıların Həmrəyə Günü münasibəti ilə ürəkdən təbrik edirəm. Arzu edirəm ki, bu il sizin üçün düşərli və xeyirli olsun. Biz dərslərimizdə əla qiymətlər ilə oxuyarız. Biz üçüncü sinif bir gün sizə əl işlərimizi göstərəcəyik. Bayramınız mübarək. Thank you.
yapmışım. Thank you.
gələn qonaqları valideynlər. Gördüyünüz kimi uşaqların çox əhval-ruhiyyəsi yaxşıdır. Şən əhval-ruhiyyəsi var uşaqlarda. Yaxşı hazırlaşırlar. Deyirlər, gülürlər. Bu günü 22-ci ili, 2022-ci ili şən yola salırlar. Və onları mən arzu edirəm ki, Allahdan arzu budur ki, 2023-cü il də daha şən, daha yaxşı, daha yaraşıqlı, daha xoşbəxt günlər olaraq qarşıda gözləyir. Və bu günləri onlar həyatda öz günlərini görməyi arzulayıram. Və təhsillərində də yaxşı davamçılar olsunlar. Şagirdlərimiz məktəbimizin adını yüksəklərə qaldırsınlar. Siyəzən rayonumuzu, Siyəzən şəhərimizin adını rayonlar içərisində ən yüksəklərə qaldırsınlar. Onlarla, rayonumuzla biz də fəxr edək, uşaqlar da fəxr edək və gələcəkdə onlara yeni uğurlar, davamiyyətlər arzulayıram. İndi də məktəbimizin 3C sinif şagirdlərinin rəhbəri, sinif rəhbəri Pərvanə müəllimə iştirakı ilə uşaqlara öz müəllimə öz ürək sözlərini, təbriklərini çatdıracaqdır. Gəl dinləyək. Əziz həmkarlarım, sevimli şagirdlər, sizin qarşıdan gələn Dünya Azərbaycanlıların Həmrəlik Günü Bayramı münasibəti ilə, Yeni İl münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Yeni il sizə bolluca uğur, sevinc gətirsin. Üzünüzdən heç zaman gülüş, təbəssüm əksik olmasın. Bizim Şaxta babamızın da uşaqlara sözü var. Buyur. Salam, mənim əsrinə mələlim, bayramınız mübarək olsun. Yeni ildə sizə uzun ömür, möhkəm, can sağlığı arzu edirəm. Mənim əsrinə mələlim, mən sənə fəxrətlərinə yaxşı olasın, yaxşı mənim mələlimsin. Bayramınız mübarək olsun. Uşaqlar, Şaxta baba da öz ürək sözlərini dedi. Sizin hamınızı çoxlu-çoxlu təbrik edirik. Bayram. Bayramınız mübarək! Şaxta baba ilə qarınızı göndərək kesinlər, bir də göndərik köhnə ilə və yeni ildə yeni 2023-cü ilin yeni Şaxta baba qarınızını qarşılamaq bizə qismət olsun, sizinlə birlikdə. Thank you.
Uşaqlar kimə hədiyyə çatmadı? Kimə? Kumara. Uşaqlar. Uşaqlar kimə hədiyyə? Uşaqlar kimə hədiyyə? Hamız deyir. Bayram.